Cənubi Koreyanın paytaxtı Seulda bir çox ticaret mərkəzləri və kafelərdə robot ofisantlardan istifadə daha da geniş vüsət alır. Hər cür içki hazırlaya bilən robotlar əmək haqqının yüksək olduğu Seulda ofisant işini öz üzərinə götürərək insanları işsiz qoymağa başlayıb. 24 saat işleyen, məzuniyyətə çıxmayan, maaş istəməyən və sığortaya ehtiyacı olmayan robotlar həm işə götürənlərin, həm də texnologiyadan xəbərdar olan müştərilərin diqqətini çəkir. Aşağı elektrik xərcləri sayəsində qənaətçil olan robotlar işə götürənlərin ümidi, işçilərin isə kabusuna çevrilib.